Bəzən işbazlar tərəfindən insanların inamından sui-istifadə etməklə yaxud yalan vədlər verməklə vətəndaşlardan notarial qaydada təsdiq olunmuş etibarnamələrin və onların adlarına asan imza nömrələrinin alınması hallarına rast gəlir. Alınmış etibarnamələr əsasında həmin şəxslər tərəfindən asanlıqla asan sertifikat xidmətləri mərkəzinə müraciət olunmaqla asan imza sertifikatının alınması həyata keçirilə, eyni zamanda müxtəlif elektron xidmətlərdən istifadə edilə bilər. Bu xidmətlərin sırasında Dövlət Vergi Xidmətinin təqdim etdiyi komersiya hüquqi şəxslərin onlayn qeydiyyatı və fiziki şəxslərin uçota alınması, həmçinin qeyd olunanların fəaliyyətləri ilə bağlı digər xidmətlər də daxildir. Azərbaycan Respublikasının 9 mart 2004-cü il tarixli elektron imza və elektron sənəd haqqında qanunun 2-ci maddəsinə əsasən qanunvericilikdə nəzərdə tutulmuş hallar istisna olmaqla elektron imza və elektron sənəd müvafiq vasitələr tətbiq edilən bütün fəaliyyət sahiblərində istifadə oluna bilər. Buna görə Dövlət Vergi Xidməti vətəndaşları ayıq sayıq olmağa çağırır. Dövlət Vergi Xidməti bir daha vətəndaşlara kənar şəxslərə etibarnamənin verilməsi zamanı daha diqqətli olmaları, etibarnamələrin məzmunu ilə daha detallı tanış olmaları, şübhə yaranan məqamlar olduğu halda etibarnamələrin vaxtında ləğv edilməsi üçün aidiyyatı üzrə müraciət etmələri tövsiyə olunur. Eyni zamanda asan imza sim kartı və ona məxsus məxfi kodların kənar şəxslərə yol verilməz olduğunu nəzərə almalarını, asan imza sim kartı və ona məxsus məxfi kodlar kənar şəxslərə verildiyi təqdirdə onların adından vergi ödəyicisi kimi çota alınması və ya adlarının müəssisənin yaradılması üçün vergi orqanına müraciət edilməsi mümkündür. Vətəndaşlara diqqətli olmağı tövsiyə edən Dövlət Vergi Xidməti belə hallar baş verdiyi zaman o cümlədən asan imzaya dair məxfi kodlar və asan imza sim kart itirildiyi təqdirdə asan imza sertifikatının qüvvəsinin dayandırılması üçün dərhal Dövlət Vergi Xidmətinin xidmət mərkəzlərinə və ya asan xidmət mərkəzlərinə müraciət edilməli olduğunu bildirir. Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri.